Bakı Dövlət Universiteti və ARB24-ün televiziyasının birgə əməkdaşlığı çərçivəsində keçirilən YouthLab-ın ikinci təlim proqramı başa çatıb, təlimi uğurla başa vuran iştirakçılara sertifikatlar təqdim edilib. Onu da bildirək ki, təlimdə iştirak edən 6 tələbə artıq ARB24-ün əməkdaşlarıdır. YouthLab, Bakı Dövlət Universiteti və ARB24 telekanalı arasında imzalanan əməkdaşlıq müqaviləsi çərçivəsində reallaşan sayca ikinci təlim proqramıdır. 3 ay davam edən təlimlərdə iştirakçılar xəbər hazırlanması, nitq mədəniyyəti, görüntü, video montaj üzrə müxtəlif biliklərə yiyələniblər. Bu ilki təlimə 8-i jurnalistika, 3-ü digər fakültə tələbəsi olmaqla ümumilikdə 11 gənc qatılıb. Proqramı uğurla başa vuran 6 iştirakçı artıq ARB24-ün sıralarına qoşulub. YouthLab təlim proqramına qatılanlardan biri də mən idim. 3 ay müddətində nəzəri təlimlər keçirildi, daha sonra 2 ay müddətinə təcrübə müddəti oldu bizdə və çəkilişlərə gedirdik, çəkilişlər təyin edirdik, sujetlər hazırlayırdıq müxtəlif mövzularda. Jurnalistika fakültəsində öyrəndiyimiz nəzəri bilikləri təcrübəyə çevirdik və düşünürəm ki, maraq oldu və sonda işlə təmin olunanlardan biri də mən oldum. ARB-nin bu addımı da özlərinə kadr seçmək taktikası baxımından çox gözəldir. Yəni, kadrlar əslində belə seçilməlidir. Gəlirsən, laboratoriyada hazırlanırsan, artıq oradan efirə çıxırsan, reportaj aparırsan, müsahibələr aparırsan və bununla da o televiziya kanalına tövbəni versin. Peşəkarlığa gedən yol buradan keçir. YouthLab nəzəri jurnalistika təhsilinin praktiki davamıdır. Çünki bu proqramda tələbələr nəzəri öyrəndikləri bilikləri praktiki cəhətdən tətbiq etmək imkanı qazanırlar. Tələbələr ARB24-ün efir studiyalarında, montaj otaqlarında, çəkiliş meydançalarında nəzəri biliklərini reallaşdırmaqla televiziyanın sirlərinə yiyələnirlər. Əməkdaşlığımız davam edir və fevral ayında 3-cü proqram elanı olacaq yenə də YouthLab-la bağlı. Tələbələrin də proqramı marağı çox böyükdür və inanıram ki, həm praktik televiziya jurnalistikasına bir tövbədir bu proqram, həm də ki, ümumilikdə nəzəriyyə ilə praktikanın vəhdəti kimi uğurlu bir layihə kimi xarakterizə oluna bilər. Həmin tələbələr 4-cü kursu bitirən kimi YouthLab-da işinin peşəkarlarından dərs alır, işinin peşəkarları ilə praktik şəraitdə öyrənir. Bu, universitet üçün, həm də ARB24 üçün böyük bir layihədir. O baxımdan böyük bir layihədir ki, həm universitetin jurnalistika fakültəsinin 4-cü kurs tələbələri işlə təmin olunurlar, həm də ARB24 işçi potensialını, öz işçilərini məhz universitet tələbələri arasından seçir. ARB24-lə Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin birgə layihəsi olan YouthLab təliminin əsas məqsədi bu sahədə istedadlı və yaradıcı tələbələri üzə çıxarmaqdır. Artıq bu əməkdaşlıq çərçivəsində 2 proqram yekunlaşıb və təlimlərdə onlarla tələbə iştirak edib. Bu il təlimlərə qatılan iştirakçılara sertifikatlar təqdim olunub. Qeyd edək ki, YouthLab təliminə jurnalistika ilə yanaşı bu sahəyə marağı olan digər fakültələrin bakalavr və magistratura pillələrində oxuyan tələbələri müraciət edə bilərlər.